Sayın katılımcılar, Azerbaycan Ekonomi Bakanı Sayın Mikhail Cabbarov'u hitaplarını yapmak üzere kürsüye davet ediyorum. Hürmetli Sayın Bakanım Dr. Mehmet Muş, hürmetli Sayın Bakanlar, Büyükelçiler, değerli konferans iştirakçıları, Türk dünyasının en güzel şehrinde İstanbul'da olmaktan büyük memnuniyet duyuran ve nümayendeyetimizin adından Sayın Mehmet Muş'a ve Türk kardeşlerimize gösterdiği konakperverliği ve dikkate göre derin teşekkürümü bildirmek istiyorum. Konferansımız ortak medeni ve dini değerleri olan Türk dili devletler arasında hem iki tərəfli, hem de çok tərəfli esasında beraber ve karşılıklı faydalı münasibetlerin teşviki bakımından büyük önem taşıyır. Müstəqilliklerin 30. ilinde Türk dili devletler geleceği ümumi baxış konsepsiyasına müəyyən edirlər. Hesab edirəm ki, aparılacaq müzakirələr, qlobal çağırışlar ve trendler şəraitində Türk dilli dövlətlər arasında iqtisadi əlaqələrin genişləndirilməsi, ticaret, nəqliyyat, transit, logistika, investisiya istiqamətləri ilə yanaşı, yaşıl ve sirkulyar iqtisadiyyat, yaşıl enerji, iqlim dəyişikliklərin qarşısının alınması üçün tədbirlər, rəqəmsallaşma ve müasir dövrün tələblərinə cevap veren insan resurslarının formalaşdırılması üzrə tərəfdaşlığın inkişaf baxımından faydalı olacaqdır. Dövlətlərimiz arasında karşılıklı maraqlara əsaslanan münasibətlər siyasi-iqtisadi tərəfdaşlıq ildən ilə genişlənməklə son dövrlərdə keyfiyyətcə yeni mərhəliyə qədəm qoymuşdur. Xalqlarımızın mədəni tarixi bağlılığı, ölkələrimizin coğrafi baxımından bir-birinə yaxınlığı əlaqələrimizin gücləndirilməsi, kommunikasiya xətlərinin və transit imkanlarının inkişafı, logistik mərkəzlərinin təşkili kimi hədəflərin nail olunmasına əlverişli imkanlar yaradır. Bununla yanaşı, çoxtərəfli əməkdaşlığımızın inkişafı üçün səmərəli platforma olan Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası çərçivəsində xalqlarımızın birliyinin gücləndirilməsi üçün siyasi, mədəni və iqtisadi sahədə məqsədyönlü fəaliyyət həyata keçirilir. Şuramız çərçivəsində iqtisadi ticaret əlaqələrinin genişləndirilməsi potensialını, bu məqsədlə müvafiq strukturların, o cümlədən Türk İnvestisiya Fondunun, Türk ticaret evlərinin yaradılmasının, biznes forumlarının və ixrac missiyalarının təşkilinə əhmiyyətini xüsusilə vurğulamaq istərdim. Qeyd etməliyəm ki, Azərbaycan da öz növbəsində Türk dili dövlətlər arasında tərəfdaşlıq münasibətlərinin gücləndirilməsində fəal iştirak edir. Bu sahədə irəli sürülən birgə təşəbbüslərin reallaşdırılmasına səy göstərir. İqtisadi əlaqələrimizin möhkəmləndirilməsi və genişləndirilməsi pandemiya dövründə xüsusilə önəmlidir. Şübhəsiz ki, heç bir ölkə tək başına beynəlxalq əməkdaşlıq, investisiyalar, bilik və texnologiya mübadiləsi, ticaret olmadan inkişaf edə bilməz. Beynəlxalq ticaret əlaqələrinin inkişafı isə mütləq dayanıqlıq, inklüzivlik və ətraf mühitin mühafizəsi prinsiplərinə söykənməlidir. Yalnız sıx əməkdaşlıq vasitəsilə dayanıqlı iqtisadi inkişafı təmin edə bilərik. Sevindirici haldır ki, pandemiya məhdudiyyətlərinin yumuşalması Azərbaycanda iqtisadi artımın bərpa olunmasına və sürətlənməsinə əlverişli zəmin yaratmışdır. Gəlir ilin 9 ayında ölkə iqtisadiyyatı 4,8% artmış, qeyri-neft sektorunda isə bu artım tempi 6,2% çatmışdır. Ticaret dövriyyəsi də artaraq, ticaret dövriyyəsi 27-25%, ixracımız 38%, o cümlədən qeyri-neft ixracımız 42% artmışdır. Bu artımın böyük hissəsi məhz Türk dilli dövlətlərlə olan ticaret əlaqələrimizin genişləndirilməsindən irəli gəlir və bu günlərdə də biz ölkələrimiz arasında olan ticaret, hələ də olan ticaret məhdudiyyətlərinin tədricən aradan qaldırılması istiqamətində müzakirələrimizi davam etdirəcəyik. Davamlı inkişafın təməlində iqtisadi və sosial rifah durur. Bu məsələdə mal və xidmətlərin sağlam ekosistemdə istehsalı mühüm rol oynayır. Hesab edirik ki, dayanıqlı, yaşıl və inklüziv inkişafın təmin edilməsi prioritetləşdirilməli və bu istiqamətdə əməkdaşlığımız daha da genişləndirilməlidir.
Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası dayanıqlı inkişaf istiqamətində çoxtərəfli tərəfdaşlığın koordinasiyasında mühüm rol oynamalı və səy göstərməlidir. Hörmətli əmkarlar, bildiyiniz kimi düz bir il əvvəl Ali Başkomanda İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad etdi. 44 günlük vətən müharibəsində qazandığımız zəfər böyük tarixi və siyasi məzmuna, eyni zamanda Türk dünyası və ölkəmizin yerləşdiyi bölgə üçün mühüm əhəmiyyətə malikdir. Xüsusi olaraq vurğulamaq istərdim ki, həmişə olduğu kimi, Haqq Savaşımız dövründə də qardaş Türkiyə və Türk Şurası Azərbaycana böyük siyasi və mənəvi dəstək göstərdi və bu kürsüdən mən bir daha buna görə özlərinin təşəkkürümüzü qeyd etmək istərdim. Beləliklə, tarixi qələbə ölkəmiz və bütövlükdə regionun inkişafı üçün yeni reallıqlar, yeni regional əməkdaşlıq imkanları yaratmışdır. Hazırda işğal edilmiş ərazilərimizdə sürətli bərpa quruculuq işləri aparılır və mən bu nöqtəyi nəzərdən burada artıq həm hörmətli natiqlər tərəfindən qeyd edildiyi bölgədə ticarət, tranzit, logistika imkanlarının genişləndirilməsinə öz tövbəsini verən Azərbaycanın Naxçıvanla birləşdirilən Zəngəzur dəhlizinin layihəsinin sürətlə həyata keçirilməsini qeyd etmək istərdim. İnanıram ki, bu layihənin həyata keçirilməsi bizim dövlətlərimiz arasında qarşılıqlı ticarətin və sərmayə axınına öz müsbət təsirini göstərəcəkdir. Azad edilmiş ərazilərimizin bərpasına türk dilli dövlətlərin şirkətlərinin böyük marağı və bu şərəfli işdə Azərbaycan yanında olmaq istəyi ölkəmiz tərəfindən yüksək qiymətləndirilir. İnanırıq ki, azad edilmiş ərazilərimizin bərpası layihələrində və təşəbbüslərin həyata keçirilməsində birgə iştirak ümumi gücümüzü artırmaqla yanaşı, regional tərəfdaşlığı və sabitliyi daha da gücləndirəcək. Hazırki mürəkkəb dövr davamlı inkişaf üçün əməkdaşlığın genişləndirilməsinin önəmini daha da artırır. Fikrimizcə, müstəqilliklərin 30-cu il dönümünü qeyd edən türk dilli ölkələr inkişafın dayanıqlığı üçün tərəfdaşlığın gücləndirilməsinə xüsusi diqqət yetirməlidir. Əminik ki, konfransımız türk dilli dövlətlər gələcəyə ümumi baxış konsepsiyasını müəyyən etməkdə əlverişli platform olacaqdır. Çıxışımın sözün sonunda mən Nail bəyə, Rüfət bəyə və bu işdə əziyyəti olan bütün həmkarlara dərin təşəkkürümü bildirmək istəyirəm, konfransın işinə uğurlar arzu edirəm. Təşəkkür edirəm.